Səhiyyə Nazirliyinin Respublika Narkoloji Mərkəzinin ixtisaslaşdırılmış şöbəsinin yeməkxanasında 1986-cı il təvəllüdlü Seymur orada müalicə alan əzizə xəsarət yetirib. Hadisə 18 aprel 2023-cü il tarixdə saat 14 radələrində baş verib. Seymur məhkəmə qərarına əsasən məcburi qaydada müalicə aldığı Sabunçu rayonunun Məşdağa qəsəbəsində yerləşən Səhiyyə Nazirliyinin Respublika Narkoloji Mərkəzinin ixtisaslaşdırılmış şöbəsinin yeməkxanasında onunla birgə məcburi müalicəyə cəlb edilmiş əzizin ünvansız nalayiq ifadələr işlətməsini əsas gətirib, o, mətbəxlə yeməkxananın arasında olan nəfəsliyin mətbəx tərəfinin altındakı masanın üzərindən mətbəx bıçağını götürərək əzizin sağ bud və qarın nahiyələrindən qəsdən vurub. Hadisəni törədən Seymurun barəsində Cinayət Məcəlləsinin 126.2.4 ümumi təhlükəli üsulla xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Seymur ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, narkolojidə müalicə alarkən orada müalicə alan əzizlə aralarında anlaşılmazlıq və söyüş olub. Yeməkxanada keçən zaman bir-birimizə toxunduq. Mətbəx bıçağı ilə ona bıçaqlayaraq bir dəfə xəsarət yetirdim. Mətbəx bıçağını pəncərədə qoyulduğu yerdən götürdüm. Niyyətim onu vurmaq olmayıb, qorxutmaq istəyirdim. Əzizin sağ tərəfdən qarnına vurdum. Əziz ayağı dolaşaraq yerə yıxıldı. Həmin vaxt arxada onlara yaxınlaşan müalicə alan şəxslər araya girdi. Mən dərhal bıçağı əlimdən buraxdım. Həmin vaxt əziz ayaq üstə qalxaraq nəslimə söysə də əzizə əhəmiyyət vermədim deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş qismində ifadə verən əzizin sözlərinə görə təqsirləndirilən Seymuru müalicə müəssisəsinə yerləşdirildikdən sonra tanıyıb, ədavətləri və ya düşmənçilikləri olmayıb. Orada olarkən aramızda mübahisə oldu. Seymur mənə, mən də Seymura söyüş söydüm. Seymur sağ əlimdə olan bıçaqla bir dəfə sağ tərəfdən qarnıma vurdu. Seymur sol əlini boynuma keçirdiyindən ayağım dolaşaraq yerə yıxıldım. Həmin vaxt arxadan bizə yaxınlaşan müalicə alan şəxslər Seymuru arxadan qucaqlayaraq aramıza girdilər. Seymurun məni təkrar bıçaqla vurmaq imkanı olsa da məni vurmadı. Mən ayağa qalxaraq öz palatama getdim. Palatada olarkən gördüm ki, qarnımdan qan axır. Anlaqsız vəziyyətdə əməli törətmiş əzizlə barışmışam. Ona qarşı hər hansı bir şikayət və tələbim yoxdur, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Seymur Cinayət Məcəlləsinin 126.2.4-cü maddəsi ilə nəzərdə tutulmuş ictimai təhlükəli əməli anlaqsız vəziyyətdə törətdiyi üçün cinayət məsuliyyətindən və cəzadan azad edilib. Cinayət Məcəlləsinin 95.0.2-ci maddəsinə uyğun olaraq Seymurun barəsində ümumi tipli psixiatriya stansiyonar məcburi müalicə şəklində tibbi xarakterli məcburi tədbirlər tətbiq edilib. Təqsirləndirilən şəxs barəsində seçilmiş həbs qətimkan tədbirinin təhlükəsizlik tədbiri qismində xüsusi tibb müəssisəsinə yerləşdirilməsi ilə əvəz olunması nəzərə alınıb. Qərar qanuni qüvvəsini alana kimi dəyişdirilmədən saxlanılıb.